The <laughs> Nigar Rahin öz səsində eşidildi, amma bu da ə, hər şeyin ə, tam olaraq ona aid olduğu demək deyil. Çünki həqiqətən də bir az öncə Vüqarın özü dediyi kimi ola bilər də öz şeiri olmasa başqa bir insan şeirini səsləndirsin. Necə ki biz səsləndiririk. Amma ə, məhz olaraq Vüqar Rahiyə aid olan bu şeirin bir neçə təsdiqi ola bilər. Bunun da biri Məfsəd Qəsəməmlinin ən yaxın varislərinin birinin ə, dilindən bu sözü eşitmək olar ki, həqiqətən də ə, bu şeir Məfsəd Qəsəməmlinin deyil. Məz Buna görə də hazırda bizim telefon xəttində Rəşad Kəsəmənlidir. Hansı ki, atasının yaradıcılığına olandan çox deyədim ki, onun kimi biləcək ikinci bir insan ola bilməz. Ona görə də mən bu şeir haqqında ondan məlumat almaq istəyirəm. Hal hazırda telefon xəttində Rəşad Kəsəmənlidir. Salamlayıram Rəşad, sən necəsən? Alo, sala bilirsən? Çox sağ ol, biz yaxşıyıq. Siz necəsiniz? I <laughs> do Doğan təşəkkür edirik. Elə bizə sizin istəyirəm. Bəli, elə sizin də istedadınıza heç şübhəmiz yoxdur. Ən azından ən istedadlı gənclərdən birisiniz. Bunu tam əminliklə deyirik. Rəşad bəy, bir sözlər verəcəm sizə. Yəqin ki, mən bir az öncə də qeyd etdim kimi, sizin kimi daha güclüdür öz atanızın yaradıcılığı başqa bir insan bənəd ola bilməz. Necə düşünürsən? Belə bir şeyə atanın olubmu yoxsa bu şekilde ki uzunam tutular, bu nedenle diğerlerine bir tane çıkmasın. bu şeyi uzunam tutmak seçilir, durum açıyor çünkü anaçım gelir. O bir yanlış bir nevi malzeme yaratmış mı? Ama aslında, aslında ben, ben de bu malzeme nedeniyle bu şey, benim dostum, bana ne istedim, tutukluk sözü sözü oldu, garne aile şeylerle. <laughs> hiç bir ses kesme mali yoktu. Bir ses kesme mali olsaydı bu şehir da bir içinde, içinde Yine iki, bir şey popülerliğinde bir iki sünbe, hiç sizde kazanmazdı. Yani çünkü müşteri kazanlarda bir 10 yıl, 15 yıl, 20 yıl, 25 yıl bunlar gibi Həyətəm də. Həyətəm də ən doğru məlumatı sən verdin. Təşəkkür edirəm Rəşad sənə. Təşəkkür ki, vaxtını ayırıb və bilirəm ki, çəkilişlər və s. amma vaxtını ayırıb mənə elə bu mövzuda müzakirələməzə qoşulduğun və tam dəqiq məlumatı verdin. Çox sağ ol, var oluram. Təşəkkürlər edirəm və bu da, ə, Rəşad Qasamanlı idi ki, o öz atasının yarancılığını tam əminliklə bildirdi ki, ə, bu belədir. Rəş ə, Vüqar, ə, bu sualın bir daha belə ünvanlayacam sənə. Həqiqətən də məndə biraz ondan danışdı yerində bu qədər problemlər ə, yarandı və artıq get-getə atmağa başladı. Ə, belə bir sual. Ə, yəni sən ə, yaxşı bilmirsən asalsa ona verəcəm. E, niyə vermirəm? Çünki e, ilkinən bir şeir almaq istəyirəm. O bir şeir təsdiqləndirdikdən ki hmm. elə